Azerbaycan ilminin qüdrətli şəxsiyyətlərindən biri də Xatib Təbrizidir. Xatib Təbrizi 11-ci əsrdə Təbrizdə ilk təhsilini almış, sonra isə Suriyanın Şam diyarına gör adım şair Əbullah Mərinin yanında təhsilini davam etdirmişdir. Və qarşımızdakı tabloda Xatib Təbrizi müəllimi Əbullah Məri ilə birlikdə təsvir edilmişdir. Bu tablonun da maraqlı bir tarixçəsi var. Bir gün Xatib Təbrizi müəllimi Əbullah ilə dərs çalışarkən bir Təbrizi namaz qılmaq üçün məscidə daxil olur və Xatib Təbrizi müəlliminə öz həmyerlisi ilə söhbət etmək üçün izin aldıqda bir qədər söhbət edir həmyerlisi ilə və yenidən müəlliminin yanına qayıdır. Və o geri qayıtdıqdan sonra Əbullah ondan soruşur ki, siz hansı dildə danışırdınız? Deyir, mən Azərbaycan əhalisinin dilində danışırdım. Deyir, düzdür, mən sizinlə danışdığınızı anlamadım, amma əvvəldən sona dək o sözləri əzbərlədim. Və bunu dedikdən sonra Əbullah Məri Xatib Təbrizinin həmyerlisi ilə etdiyi söhbəti başdan sona dək Xatib Təbriziyə təkrarlayır. Xatib Təbrizi müəlliminin bilmədiyi bir dili necə yadında saxladığına təəccüblənir. Bu da ondan irəli gəlir ki, ilk öncə bizim doğma Azərbaycan dilimiz yadda qalan, şirin bir ləhcədə olduğu üçün hər kəs bu dilə müraciət edə bilir. Eyni zamanda ikinci bir tərəfi də ondan ibarət idi ki, Əbullah Məri kör olmağına baxmayaraq, 4 yaşından kör olmağına baxmayaraq fitri istedada malik bir şəxs idi. Xatib Təbrizi 38 yaşında Bağdada Nizami mədrəsəsinə dəvət alır və 40 il bu mədrəsədə həm filologiya ilimlərinə, həm kitabxanaya müdürlük Xatib Təbriziyə həvalə olunur.